Ötən gecə yağan güclü leysan yağışları Qəbələdə sellə nəticələnib. Leysan yağışları Qəbələnin tikanlı, Abrıq və digər dağ ətəyi kəndlərində sel nəticəsində yollara, bağlara və şəxsi təsərrüfatlara ciddi ziyan dəyib. Ərazi ağır texnika cəlb olunub. Hələ də çaylarda suyun səviyyəsi olduqca yüksək və təhlükəlidir. Bizim bu kənddə yaşamaq qardaş qeyri-mümkündür. Bu kəndi su aparır. Axşam gələn su həyatda olmayan, mən 60 yaşım var, elə bir şey görməmişəm. Bizim kəndi su aparır, bəndimiz yoxdur. Əkənəkləri, malqaranı, axşam neçə baş malımızı su aparıb, çayda qalıb. Çayın içi təmiz dolub. Gəlib bu bəndləri qurumasınlar, cəmaata kömək eləsinlər, burada bənd vursunlar. Kəndimizin başında da vəziyyət çox pisdir. Dəhşət su gəlibdir. Belə batı tikanını, abrığı, kəndi başından ağaçları yıxıddır. Körpünü doldurub altın, onu heç olmasa çatmaq lazımdır. Teknikə yollanmalıdır, sağ olsun. Altın təmizləndin körpünü. Şəmistan Fikrətli Rəhmin Həkimzadə bugün informasiya proqramı üçün.